proseslər nə gedir, nə baş verir, biz onlara görürsün, ürəyimiz partlayar. Mən görsəm, günah eləyəndə məndən nələr alırlar. İnanın ki, tab gətirməz ürəyimiz. Bunu dəqiqliyi ilə deyirəm sizə. Mən görsəm ki, 5 dəqiqədən sonra mənə nə verəcəkdilər, bir dənə günah elədim. O 5 dəqiqədən sonra ki, gəlməli idi o neymət mənə, dedi Allah vermirəm. Həc sənə yazılmışdı, təsəvvürə 5 dəqiqədən sonra Allah yazır bunun əməl dəftərinə, bu ilə həccə getməlidir. Bir dənə yalan danışmanı həcci sildi Allah. Getdi. Biz nə qədər belə şeylər silmişik, xəbərimiz var. Çətinliyində sən pula ehtiyacın var, misal çəkirəm sənə, 2000 pula ehtiyacın var, qapının astanasındadır, daxil olmaq istəyir, evə bir dənə əməl edərsən, o əməllə də, o bir dənə günah, o Allah uzaqlaşdırıb çıxdı, getdi. Danışmışam sizə, yoxsa danışmamışam, öz başıma gəlib, özümün başına gördüyüm hadisəni danışıram sizə. Bir yerə dəvət eləmişdilər, orada bir nəfər xidmətçi idi, yemək gətirib qoyurdu, mən də dostumla əyləşmişdim. O xidmətçidən biraz ürəyim yandı, istədim ona ibadətə sövq eləyim, ibadətə çağırım. Ətrafıma da belə baxdım, yanımda qardaşım əyləşmişdi, yanımda dostum idi. Dedim ki, nəyim var, təsbihim var, dedi, hə. Dedim, o təsbihi verərsən mənə xatirdən, mən səndən xahiş edəsən, verərsən bir nəfərə. Dedim, hə, verərəm, dedi, kömək, dedim, o qardaşa verək, təsbih ilə verək, ondan sonra namaza dəvət edir. Bir ünsiyyət birdən-bir deyə, mənim namazdır, birinci təsbih. Dedi, hə, niyə vermirəm? Bax, oruc ağızla danışıram, heç ehtiyacı da yoxdur. Qardaşı çağırdım. Dedim, qardaş, gəl bura. O dedi, nə məsələ, dedim, xahiş eləm, gəl bura. Burada qardaşa dedim, təsbihi götür, ver ona. Qardaşın əlində təsbih, əlində belə tutub, belə qoyub təsbih əlində. O qardaş 3 addım yaxınlaşmaq ki, qalmışdı, çatırdı təsbihi götürsün, təsbih dənə-dənə oldu, əlindən töküldü yerə. Öz gözümlə görmüşəm, bağdı sənə. Qardaş çevrildi mənə, mən birinci başa düşmədim, çevrildi mənə, dedi, o da çatırdı, mən də qayıtdım da qayıt. Qayıt, sonra görüşərik, dedi, nə oldu, sonra danışarım. O mənə baxdı, dostum, mən ona baxdım, valla. Dedir, bu nə idi, dedim, mən də bilmirəm nə idi. Allah bilir, nə əməldirsə, bəlkə də onu uzaqlaşdırdı. Hərdən göstərir Allah belə. Bunlara sözün ağıl kimi baxmıyor. Mənim indi mövzum o deyildi, oturub danışaram sizə. Qeybi yardımların subut eləmək lazımdır. Oturub o mövzu olsa, mən sizə bircə-bircə danışaram. Amma mövzum o deyil. Amma bunlar nağıl deyil, bunlar həqiqətdir. Bir dənə günah 3 dəqiqədən sonra nə verəcəklər, aldılar əlindən. Biz belə baxmırıq axı məsələlərə. Yaxşı əməlləri nə inir günah? Silir. Bu birinci təsiri. İndi bütün günahlara belə baxın bundan sonra, xahiş edirəm sizə, özümə edirəm sizə də. Elə bil ki, elədim, başıma bu gələcək. Nə olarıq? Bu elə zeyhnimizdə vuraltı qalsın yaddaşımızda. Günahı eləsən, başıma gələ, nəsə gələcək, Allah nəsə alacaq əlimdən. Bu elə baxın mən, bütün əməllərə. İkinci təsiri nədir günahın, bilirsiniz? İkinci təsiri budur, günah kəşfiyyat xarakterli gəlir. Gəlir, yoxlayır, deyir, bu qəlbə daxil olmaq olar. O, birisi günahlara xəbər göndərir, gəlin. İkinci günah da gəlir. Siz onu bilirsiniz ki, sistem belədir. Günah sistem belədir. Bir dənə elədün, yalan danışırsan, Allah uzaq eləsin. O xəbər göndərir sanki qeybətə ki, gəl, burada vəziyyət yaxşıdır. Çünki bu, rahat günah edir. Biz rahat deyil ki, bu. Biz qalmışdıq, necə buna müdaxil edir. Bu, rahat deyil. Bir addım gəldim, özü də gəldi mənə tərəf. Günah günaha dəvət edir. Uhud müharibəsində Peyğəmbər tapşırıq vermişdi ki, o dağın üstündən düşməyin aşağı, mən sizə tapşırıq verirəm. Düzdür? Amma neynədilər? Gördülər, qənimətlər tökülüb qalıb yerdə, qaça-qaça düşdülər. Qaça-qaça düşən kimi nə oldu? Allah rəhməti çəkdi, ikinci günah gəldi. Rəhmətin çəkdi Allah. Peyğəmbəri öldürürdülər az qala, qoyub başlar Peyğəmbəri. Peyğəmbərin sözündən çıxmaq bir günah. İkinci günah nədir? İkinci günah budur ki, onlar Peyğəmbəri tənha qoyurlar. İkinci günaha dəvət edən hansı günahdır? Birinci günah. Günah günah da artır. Günah günah çəkir. Ona görə deyirlər, günahı elədən tez tövbə edin, yoxsa çağıracaq. Evdə də qəlbindədir. Çağıracaq, gəlin, gəlin. Təsəvvün, günahı eləmişəm, çağırır günahları. Gəlin, gəlin, gəlin. Mənə deyirlər, tez tövbə elə ki, bu çıxsın evdən. Bizə nə qədər günah gətirəcək? Mən deyirəm, 5 saatdan sonra deyirəm, eləmə Allah elə. Eləmə elə, gətirəcək günahları qəlbində. Tez tövbə ilə sil. Sil qalmasın qəlbindən. Çıxar, at çölə. Günah budur. Günah budur. Təqva nə inir? Dedim, günah nə inir? Yaxşı əməli sildi. G
günahları çəkdi. Təqva nə edir? Təqva gəlir mənə. O pis əməllər ki mənə tərəf gəlməli idi, təqva sədd olur qabağında, deyir gəlmə ona tərəf, qoymuram gələsən. Təqva sipərdir də. Sədd olur qabağında, qoymur gələsən, deyir gəlmə. Çünki sən gəlsən yaxşı əməlləri silinəcək. Təqva onu qoruyur. Bax bunu sizə nəsib edir təqva. İkinci xeyirdir ya. Yaxşı əməllərin qorunub saxlanır. Qurandan ayə deyim, sübut olsun sözüm. İnnəlləzinə ittəqav. Həqiqətən o kəslər ki, təqvalı odurlar. İzə məssəhum taif minə şeytan. Elə ki, şeytan gəldi, onun ətrafında dövr elədi. Taif təvaf edənə deyirlər. Şeytan deyir, gəlir təvaf edir insanın ətrafında, belə fırlanır. Necə aldadım bunu? Hardan yıxım onu? Sağdan, soldan, önlən, arxadan yıxım. Deyir, innəlləzinə ittəqav izə məssəhum taif minə şeytan təzəkkəru. Amma o kəs ki, ətrafında şeytan dövr edir, şeytan hücum eləmək istəyən kim, çünki təqvalıdır bu bəndə, o saat ayılır. Ayılır, fə izahum mubsirun, görür, bəsirət açılır. Demirəm, o mənəvi gözdən söhbət eləmirəm. Ayılır birdən-birə, günaha deyir, yox. Şeytan gəlmişdi ya ətrafına, aldatmaq istəyən ərəfədə dedi, yox, mən eləməyəcəm günahı. Bu ilə nə təşkil elədi? Təqva. Təqva nazlığıdır, bədbəxtçilik buradadır. Günahlar niyə bizə bürüyür əhatə alıb? Çünki təqva yoxdur. Fərdi xeyirlərindən danışıram sizə, təqva yoxdur. İmam Sadiq deyir, usi ki, bi təqvəllah vəl vərə. Bu da hədis. Ay insanlar, sizlərə təqvanı məsləhət edirəm, tövsiyə edirəm. Və ələm, lə yənfə içtihadun, lə vərə fihi. O yerdə ki, insan yaxşı əməllər edir, amma orada təqva yoxdur, bu əməllərin xeyri yoxdur. Xeyri yoxdur. Silinəcək, gedir, üç gün qalıb gedir. Üç gün qalır, gedir. Yoxlamışsınız həyatınızdan, qırağa çıxmıram, ziyarətlərdə olmuşsunuz. Orucluqda müəyyən halımız var, düzdür. Qalıb ələ halısızda. Mənəvi halımız qalıb. İndi Allah uzaq eləsin, Ramazan ayı çıxandan sonra ki, insan başlayacaq günahlar eləmək, mənəvi halda çıxıb gedəcək. Mənəvi hallardan yaranmışdı, o yaxşı əməllər, o mənəvi halı yaratmışdı. Yaxşı əməllər gedir, getdiyicə də mənəvi halda gedir. Bəs yaxşı əməlləri vurub atan nədir? Günahlardır. Günahları uzaqlaşdıran nədir yaxşı əməldən? Təqvadır. Fikrimi başa düşürsünüz? Bax, təqva bu işi görür. Təqvanın ikinci təsirini dedim sizə. Təqvanın üçüncü təsiri. Təqva səbəb olur ki, mənim əməllərim qəbul olsun. Deyərsiniz, bu nə söz edirəm bizə? Yaxşı. Biz belə başa düşürük ki, yax, əməli düzgün icra eləmək, əməlin qəbul olması deməkdir. Biz belə başa düşürük çoxlarımız. Mənə hətta məsələn yaxınlaşırlar, deyilə, qardaş, bax, namazda üçüncü rikətdə şək eləmişəm. İndi səndən sual vermək istəyirəm, namazım qəbuldu yoxsa yox? O səhv sual verir. Sən mənə də namazım düzdü yoxsa yox? Mən deyə bilərəm, düzdü ya səhvdir. Mən deyəm, mənim qəbuldu yoxsa yox? İnşallah sənə xoş gümandayam, deyərəm qəbuldu, amma söylə bilmə qəbuldu. Sən özvə nisbət ocuna baxma öz həyatı var. Biz elə bilirik ki, namazı düzgün qılmaq elə qəbul olmaq deməkdir. Orucu düzgün tutmaq qəbul olmaq deməkdir, amma İslam məntiqinə əsasən bunlar ayrı-ayrı şeylərdir. Ola bilər düpbədüz qıldım, amma namazım qəbul olmadı. Başqa-başqa şeylərdir. Ola bilər getdim həccə 20 gün ziyarət, ibadət, qayıtdım, gəldim, düpbədüz şəriyyətlə nöqtə-bə-nöqtə amma qəbul deyil. Qəbul olmaqla düzgün icra başqa-başqa şeylərdir. Bunu 100% arxayın olun. Ona görə insan əməlin çoxluğuna öyünsün ki, bu qədər çox əməl eləmişim, bilmirəm ki, təqva. Təqva var isə qəbuldu, yoxdur qəbuldu. Öz sözüm, yenə öz sözüm deyil, Əl-Əsəlam buyurur. Buyurur, əməlin qəbul olması üçün iki şeyə ehtiyacı var. Ət-tuqa vəl-ixlas. Təqva və ixlas. İxlas haqqını danışmayacağım, bu gün də çox çıxa bilərəm kənara. Təqva nəyə səbəb olur? Əməlin qəbul olmasına. Əgər təqva olmasa, əməllər nə qədər çoxdur qəbul deyil. Hətta Qur'an-ı Kerimdən ayə deyirəm sizə, Lən yənaləlləh luhumuha və lə dimauha və ləkin yənaluhu ət-təqva minkum. Qur'an-da ayədir. Bu qurbanları ki, kesirsiniz ha? Bunun əti qanı çatmır Allah ya. Nə çatır ya Rəbbəl aləmin? Yənaluhu ət-təqva. O içimizdəki təqva gəlir mənə çatır. O gəlib çatır ha, bu yox. Təqvan gələcək mənə, bu kestiklərin yox ha. 100 dənə kes, təqva yoxsa qəbul deyil ha.
Allah deyir Qur'an-ı Kerimdə ayət. Əməllərə belə baxsın insan nə olar? Demək, əməl eləyəndə bir əməl var, bir təqvan var. Əməl nə qədər böyük olur olsun, yanında təqva yoxsa çatmayacaq. Əgər təqva damladı, əməl dəryadır. Çatan Allaha damladı, dərya deyil. Ona görə o dəryaya baxma, damlaya bax. Adam da var, damla da yoxdur, dəryası var elə. Biraz belə danışdım, başa düşürsünüz də, hə? Fikrimi nə demək istəyirəm? Əsas damladır təqva. Dərya nə boydur, böyük işlər görəm, neçə ildir xütbə edirəm, elə də. Özümə deyirəm, elə də. Bu qədər adam yığışıb, yığışsın da. Təqva varsa qəbuldur. Mən həmişə Allaha demişəm bu sözdə, sizə deyirəm, Allaha yalvaram, neçə ildir bu nökərçiliklə danışdıqlarım içində bir dənə cümləm ki, demişəm qardaşlar, gəlin təqvalı olaq, kaş bir dənə bu cümləm qəbuldur, bir dənə bunu istəyirəm. Böyütmə ilə də öyrəməlilər ki, o yoxdursa bu da yoxdur. Əsas təqvaldır. Misalla izah edeyim sizə. Tam istəyirəm bu mövzu elə zeyhinimizə otursun, da yaddan çıxmasın. Elə bir nəfər var vəzifədədir. Sən onun görüşünə getmək istəyirsən, qəbuluna buraxmırlar səni. Deyirsən, neyiniyim? Bu qədər də yaxşı işlər görəm, yelə mənə buraxmır. Deyir, sən o buraxan deyir, səni tanımır axı. Nə bilsin, yaxşı işin nə niyyətlə edirsən sən? Bəlkə elə onun qəbuluna düşməyəcəksən bu yaxşı işləri. Buraxan deyilik. Amma deyilə bir dənə yolu var. Yolu nədir? Onun qəbuluna düşməkdir. Onun bir dənə dostu var. Onun dostu ilə ünsiyyəti düzəlt, ona xəbər göndər, o xəbər göndərsin, qəbul edəcək. Deyilsən, ha, bu ağıllı fikirdir. Onun dostuna deyilsən ki, mən ondan görüşmək istəyirəm. O da dostundan keçmir, axı. Dostundan keçmir, səni qəbul edir. İndi dost nə qədər ona yaxın olsa, o yaxınlıq qədəri səndən ünsiyyəti gözəldir. Dost ona çox yaxın olmasa, oturacaq otaqda deyəcək, düyün gəlsin, gəldin. Dost çox yaxın olsa, sən gələndə ayağa da qalxacaq. Sənə görə yox, ha, dosta görə. Dost çox yaxın olsa, ona lap çox yaxın olsa, özü qabağa çıxacaq qapıdan ki, buyur, xoş gəlmə sən evi. Lap yaxın olsa, çay süfrəsi, yemək süfrəsi açacaq. Bunlar kimə görədir, buna görədir? Yox, buna görədir. Kimə görədir? Onun dostuna görədir. Dostu yaxın olduqca, bunda çox ünsiyyət verirlər. Bax, o adam ki, qəbula düşə bilmir, o əməllərdir. O dost ki, sən onun vasitəsi ilə onun qəbuluna düşmüsən, təqvadır. Təqvan nə qədər yaxşı oldu, nə qədər artıq oldu, nə qədər artıq oldu. Sənin əməllərinlə o cünə rəftar edəcək Allah-u Teala, sənlə o cünə rəftar edəcək. Təqva çoxaldı, həmən dostun hörməti necə çox olanda yaxşı rəftar edirlər. Təqvam da çoxaldı, əməllərim də o cürünə qəbul olacaq. Təqvam çoxaldı, əməlimin müqabilində Allah daha artıq verəcək. Başa düşürsünüz fikrimi? Qur'an-ı Kerimdə ayə deyirəm sizə. Allah bir ayədə belə buyurur. Mən cəbil həsənə fələhu əşru əmsalihə. Ey insanlar, yaxşı əməlli söz 10 pay verəcəm. Elə söz yox, bağışlayın, gətir söz mənə dərgahıma. Eləmək yox. Allah gönlünüzü danışır. Mən cəbil həsənə. Gətir mənə tərəf. Qəbul olsun yəni. Yerdə qalmasın, göndər səmaya. Yerdə qalmasın əməllərin. Dinləyəcəm, 10 pay verəcəm. Başqa ayda nə deyir? Başqa ayda buyurur. Məsəlul ləzinə yunfiquna əmvaləhum fi səbilillah. Kəməsəli həbbətin əmbətət səbəsənabil fi kulli sunbilətin miyyətu həbbə. Bir dənə yaxşı əməl elə, mənasını deyirəm sənə, 700 pay verəcəm. Bir ağa onu deyir də axı, indi 700, biraz da qaldırdım söhbəti. Vallahu yuzaif li mən yaşə, vallahu vasiyun əlim. Nəinki 700, lap 1000 verərəm, 2000 verərəm, 3000 verərəm, artıq verərəm. Ay Allah, 10 verirsən, 700 verirsən, 1000 verirsən, hansını verirsən? Bəs o birisi ayda demişsin 10, Allah deyir o təqvaba baxıram, təqvan 10-luqdursa 10 pay, təqva 700-dirsə 700 pay, 1000-dirsə 1000, mən sənə baxıb rəftar edirəm, mən sənlə ünsiyyət qurmuşam, sən qaldır təqvanı, mən çox verim sənə. Ona görə insan var, ömrü bərəkətlidir, bir dənə xırdə əməli, böyük əməl, onunla qədər pay verilir. İnsan da var, elə deyil. Düzdür, insan da var, elə deyil. İnsan var imanı qalxıb, insan var iman aşağıdır. Bəli, təqva mühümdür. Ona görə deyilə, ya Əbazər, ya Əbazər, əməldən çox təqvaya ehtiram elə ya. Əməldən çox kimi ehtiram elə, təqvaya. Sən örbətdə niyə o təqvadır? İnnə əkərəməkum indəllahi ətqakum.
ən hörmətli, biz ən təqvalıyıq, Allah Quranda buyurur. Təqvanı mühüm, diqqətində saxlan. Və əməlin də qəbul olanda Allah payın verir. Gəldi, əməl qəbul oldu, Allah payın verir. Hətta Allah bəzi əməllər var, o əməllərə daha çox pay verir. Dedim də, Musisə. Hətta Quran-ı kərimdə izahını da verir, hansı əməllərim, necə bilə bilərəm, bu əməl qəbuldu yoxsa yox. Məsələn, namaza toxunub, bilmək üçün namaz qəbuldu yoxsa yox, izah edirəm sizə. Quran-ı kərimdən et. Allah-u Teala Quran-ı kərimdə buyurur, əqimiz səlatə li zikri. Namazı qıl ki, məni xatırlayasın. Bu bir. İndi yaxşı, mən namaz qıldım, Allahı xatırladım. Mən xatırlayanda onu, o qəbul elədi yoxsa yox. Mən asıl da axırlara gəlb çatıram, yekunlaşdıram. Mən namaz qıldım, xatırladım Allaha. Bu xatırlamağım Allah dərgahında qəbul oldu yoxsa yox, bilirsiniz? Bilmirəm məndə. Yolu bəs var? Allah deyir, bəli var. Nədir ya Rəbbəl alim, başqaya, fəskuruni əskurkum. Siz məni xatırlayın, mən də sizi xatırlayacam. Sizin xatırlamağınızın qəbul olmağının nişanəsi budur ki, mən sizi xatırlayacam. Mən qardaş, mən heç başa düşmədim, mən nə bilim Allah indi mənə xatırladı yoxsa yox. Zöhrlə nəsir qılmışıq, qutarmışıq, nə bilim Allah mənə xatırlayıb yoxsa yox. Bir dənə daha ya, məsələ həll oldu. Ələ bi zikrillah tətmə innəl qulub. Allah deyib, mən kimi xatırlasam, onun qəlbi aram olar, rahatlaşar. Görün, qəlbiniz indi hansı haldadır. Namazı qıldınız, qutarınız, qəlbinizə baxın, nə haldınız? Min dənə dərdin içində deyirsiniz, Allahım var, kifayət edər. O hal verdi namaz sizə, yoxsa yox? Yoxsa o halda deyiləm? Yoxsa elə gileylənəm Allahda, bu nə deyə, bu nə yaşayışdır, bu nə həyatdır. Namazda da qılanda da elə gileylənirəm. Namazı qutaranda, görün, o halda yoxsa o hal deyil. O halınız varsa namazınız qəbuldur. Namazınız qəbuldur. Düsturunu Allah dedi Quran-ı kərimdə. Deyə bilərəm sizə, ibadətləri belə təhlil edə bilərəm müəyyən qədər sizə, vaxt məhdudiyyətinə görə mən çox çəkə bilmirəm mövzunu. İbadətləri deyin, mən sizə deyim ki, bax, budur, yolunu deyə bilərəm, amma mən özüm kiməm ki, o da istifadə edib deyərəm sizə. Qəbul olmağın nişanələri var. Allah göstərir bizə. Ona görə buyururlar bizlərə ki, فَإِنَّهُ لَنْ يَقِلَّ أَمَلٌ مَعَدْ Təqva, təqva ilə olan az əməl həqiqətdə az deyil. Keyfə yəqillu əməlun tuqbəl. Qəbul olunmuş əməl necə az ola bilər ki? Bilşək ki, qəbul olub Allahın dərgahında. Necə az ola bilər ki? Bu sözü, axşamki sözü saxlayıram qədrə. Bunu orada izah edəyərim, nəsib olsa gəl. Ona görə siz əsas nəyə can atın? Təqvaya. Əməlləri eləyin, yaxşı əməllərin sahibi olun. Amma onsuz da bu qədər yaxşı əməlin var, təqva, varsa qəbuldur, yoxsa qəbul deyil. Ona görə insanlara baxışınızı deyişin. Bir nələr gördünüz, xırda əməl eləyir, bunun bəlkə təqvası böyüdür, xırda əməli də böyüdür. Çünki böyüdən o daxı. Nə olsun, əyəqqabı cütləyir orada? Nə olsun? Mən də xütbə edirəm burada. Onun təqvası böyüdür, mənim xütbəmdən üstündür. Mən bu ruhiyyədə olsam, artıq onunla rəftarım dəyişiləcək. Ona da yuxardan aşağı baxmayacaq. Ona xidmətçi dedi, Allahın evinin xidmətçisi de ona diqqət edəcəm mən. Xanımlara da aiddir, bu kişilərə də. Çünki əməli böyük, təqvası varsa, təqvası onun əməlin qaldırıb Allahın qatına. Allahın qatında böyüdür. Yaxşı əməlin xüsusiyyətidir bu. Yaxşı əməli insanı bu gün ucaldır. Yaxşı əməli insanı aparır haralara. Axır sözümlə bitirirəm. O da bu da deyir, bir nəfər deyir, Musa ibn-i İsa deyir, mən oturmuşdum, Həlləl İslamın yanındaydım. Deyir, bir nəfər şəxs yaxınlaşdı, dedi, ya Əmir Əl-Müminin, Əli, mən evimin kənarında bir qonşum da var, o qonşumun həyətində xurma ağacı var, onun xurma ağacının bir hissəsi mənim həyətimə düşür, hərdən də küləyə əsir, Xurma düşür yerə, biz də bu günə icən o xurmalar düşüb yemişik. Mən də yemişəm, övladım da yib. Amma nəsə vurub atıb xurmaları salmamışıq. Səndən xaiş edirəm, mən Əl-Əslamı deyir, olar ki, gedib o ev yəsinə deyəsən, halallıq versin. Dedi, yaxşı, gedək mən deyim. Deyir, gəldi o evin yəsinə yaxınlaşdı, yaxınlaşandan sonra dedi, bəs, Sənə mən gəlmişəm bir şey, xaiş eləmə, o deyil, qabul elədi imamı, buyur, dedi, buyur. Dedi, xaişin nədir? Əl-Əslamı dedi. Əl-Əslam dedi ki, bu ki, bugünəcən xurmalar yiyib, ümumiyyətlə xurmanı yiyirsə, ona halallıq verir.
xurma ki yiyib bu gün edəcəm, o halallığındır. İndi mən gələk baxaq oradan bu mövzu sonradan yeməyə də halallıq istəyirdi yoxsa yox, ən azından əvvəldə yedikləri. Halallıq ver. Dedi, vermirəm. Dedi, vermirsən. Dedi, yox, vermirəm. Qəliz insandı da. Dedi, ikinci və səndən xahiş edirəm, ver. Dedi, yenə vermirəm. Bu dərk eləməyib qapısına kim gəlib, al. Dərk eləməyib də oradan qapısını kim döyüb. Dedi, vermirəm. Bu xəbəri yoxdur ki, bir vaxt onda qapısını qiyamətdə döyəcək. Dedi, vermirəm. Dedi, vermirsən. Qayıtdı üçüncü dəfə ki, mən Peyğəmbər tərəfindən zamin dururam ki, and ola Allaha ki, sən əgər o xurmaların halallığın versin, Peyğəmbər tərəfdən zamin dururam ki, orada cənnətdə sənə bir dənə bağ verəcəklər. Razısan? Dedi, yox, istəmirəm. Dedi, onda mən başqa söz deyirəm sənə. Dedi, buyur. Dedi, sözümün canı budur ki, mənim bir dənə bağım var, nə boyda. O bağı verirəm sənə, bu evi də ver mənə. Bağı qiymətli idi, əlləsəm. Dedi, hə, razıyam. O bağla bunu deyərdi üçün, yaxşı satır qiyməti. Dedi, razıyam. Götürdü, bağı verdi ona. Üzün tutdu, həmən şəxs ki, əlləsəlama gəlmişdi, əlləsəlam həmən şəxsə. Dedi, bu evi də ki, oldu mənim, bugündən sonra oldu sənin. Bunu sənə bağışladım. Çıxdı, getdi. Deyir, azan verildi, o danışır, səhabə danışır ki, azan verilən kimi gəldi şam namazını qılmağa, qayıtdıq. Sabahsı gün süb namazı oldu. Süb namazı olan kimi, deyir, biz gəldik əleyhissalamdan, Peyğəmbər baxdı bizə. Peyğəmbər baxandan sonra səhabələrə, deyir, dünənləri kim yaxşı əməl eləyib? Mən deyim, yoxsa özünüz deyirsiniz. Əleyhissalam baxdı Peyğəmbərə, deyir, sən desən yaxşı olar. Bu da əleyhissalamın böyüdüyü, əməlinə yaxşı baxmır ha. Neynir Allahın qatında deyir, azdır. Sən dinən. Dedi, mənə Həzrəti Cəbrail nazı olmuşdu. Və belə dedi, dedi, dünən gecə, dünənki gün, əleyhissalam Allahın yolunda bir yaxşı iş görüb və bu surəni də oxu insanlara. Dedim, hansı surədir? Leyl surəsi, qeyb oxuyarsınız. Bir neçə ayəsini deyirəm sizə. Fə əmmə mən əta və təqə. O kəslər ki, Allahın yolunda verdilər və təqa, və təqvalı oldular. Təqvalı oldular. Və saddıq bil husnə. Və qiyaməti qəbul elədilər. Bu insanlara mənim əcrim mükafatım var. Davamında əcrdən mükafatdan danışır. Əli, dünənki o gecə ki, o iş ki görmüsən, o bağı ki almışsan, satmışsan, neynəmişsən, onu da vermişsən filan kəsə, bu əməlin qəbul olub Allahın qatında. Allah sənə sanki bu sözlərinə təşəkkür edir də. Gördünüz, ayə nə deyir? Verdün və təqvalı oldun. Əta və təqa. Ver və təqvalı ol. Oruç tut təqvalı ol. Namaz qıl təqvalı ol. Amma təqvanı necə qaldırmaq olar? Bunu mən danışmamışam sizə. Mən sizə bugün necə iki dənə kəlmə demişəm. Təqvanı qazanmağın yolu, iman, davamlı yaxşı əməl. Allah bizə təqvalı olmağı nəsib eləsin inşallah.